Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakıda məşhur bazar ləğv olunur. Bakıda Əvazmoy bazarı əkimi tanınan ticaret mərkəzi ləğv olunub. Ölkə az əa istinadən xəbər verir ki, 8-ci KM ticaret mərkəzi ƏMMC ləğv olunur. Qeyd edək ki, ötən il şirkət yenidən təşkil olunmuş, asistən ünciyə çevrilmişdi. 8-ci KM ticaret mərkəzi ƏMMC 2000-ci ildə dövlət qeydiyyatına alınıb. Nizamnamə kapitalı 1031-08-2000 manat, hüquqi təmsilçisi Məmmədov Rüfat Qubadoğludur.